Salam, real intervju efirdədir. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi elə bu günlərdə 2021-ci il üçün əsas hədəfləri müəyyənləşdirdi və hazırda Mədəniyyət Nazirliyinin 2021-ci il üçün 9 hədəfi, yəni 9 əsas istiqaməti var. Ümumiyyətlə, anlayışın, yanaşmanın özü də demək olar ki, yenidir. Çünki ilk dəfədir ki, artıq Azərbaycan mədəniyyətində hədəflər, konkret olaraq dövlət qurumu öz hədəflərini müəyyənləşdirir. Və biz bu hədəfləri müzakirə etmək üçün studiyamıza Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi aparatının rəhbəri Vasif Eyvazadəni dəvət eləmişik. Vasif müəllim, hər vaxtınız xeyir olsun. Vasif müəllim, gəlin bu hədəflərdən danışaq. Qeyd etdiyimiz kimi yeni bir yanaşmaydı. Yəni, mən əvvəllər də bu sahəni araşdıran bir jurnalist olaraq doğrudan rast gəlməmişim. Yəni, həmişə başqa cür yanaşma vardı, amma artıq hədəflər konkret qoyulub, demək, Azərbaycan mədəniyyətinin qarşısında. Bu hədəflər nədir və bu hədəfləri gəlin bir-bir qısa olaraq açıqlayaq. Təşəkkür edirəm mən də sizə. Düz dediniz, yeni bir yanaşmadır. Əslində, bu hədəflərin özü ilin əvvəlində cənab prezident tərəfindən nazir təyin olunan zaman, Anar Kərimov nazir təyin olunan zaman qarşımıza qoyduğu vəzifələrdən qaynaqlanır və məhz Mədəniyyət Nazirliyi özünün əhatə etdiyi, mandatına aid olan bütün sahələrin məhz bu hədəflər istiqamətində 2021-ci ildə fəaliyyətlərini mərkəzləşdirmək üçün bu ideyanı və bu fəaliyyətləri cəmiyyətə təqdim etdi və biz bu əsas hədəf və məqsədimiz, istiqamətimiz birinci mədəniyyət sahəsində və ümumiyyətlə idarə etmə sistemində islahatların aparılmasıdır. Bu istiqamətdə çoxlu müzakirələr olub, bu vaxta kimi və islahatlar hansı istiqamətləri əhatə edəcək. Burada xüsusilə Mədəniyyət Nazirliyinin həm idarə etmə sistemində, ümumiyyətlə mədəniyyət idarə etmə sistemində yeni innovativ mexanizmlərin tətbiq olunması, iqtisadi modellərin gətirilməsi, yeni insan resursları sisteminin formalaşdırılması və bu istiqamətdə müxtəlif belə deyək, islahat yönümlü fəaliyyətlər nəzərə tutulur. İkinci vacib istiqamət mədəniyyətin məzmununun zənginləşdirilməsi ilə bağlıdır. Yeni mədəni dəyərlərin yaradılmasından ibarətdir. Bu ideya da ondan qaynaqlanır ki, biz Azərbaycan mədəniyyətinin həmişə tarixi keçmişə zəngi mədəniyyətimizi qorumaqla yanaşı, eyni zamanda yeni əsrdə, yeni dövrdə, yeni ildə Azərbaycanın yaradıcı şəxsləri, Azərbaycan insanının yeni məzmunda mədəni dəyərlər yaratmasını təşviq etmək istiqamətində tədbirlər nəzərdə tuturuq. Digər çox vacib istiqamət yaradıcı sənayelər istiqamətidir. Bilirsiniz ki, bu il BMT tərəfindən 2021-ci il davamlı inkişaf naminə yaradıcı iqtisadiyyat ili elan edilmişdir. Bu da artıq son 2-3 ilin innovativ bir trendidir, yaradıcı sənayelərin inkişaf etdirilməsi. Çünki eyni zamanda mədəniyyət iqtisadiyyatının formalaşdırılması, mədəniyyətin və yaradıcılığın ölkənin iqtisadi həyatında rolunun artırılması, məşğulluqda həyat rolunun artırılması məsələsi bu ideyanın kökündə durur. Bilirsiniz ki, dünya iqtisadiyyatında məşğulluqda yaradıcı sənayelər və yaradıcı sənayelər sahəsində peşələr digər sahələrə nisbətən 2 dəfə artıq sürətlə inkişaf edir. Çünki bu müasir texnologiyalarda, yəni yaradıcılıq, iqtisadiyyat, texnologiya və innovasiya uzlaşmış bir istiqamətdir. Bu da bizim əsas prioritetimizdir. Bu, eyni zamanda mədəniyyət sənayesinin, mədəniyyət sahəsinin dövlətdən, dövlətin maliyyə dəstəyindən asılılığının azaldılmasına kömək edəcək və həmçinin yaradıcı şəxslərin həyat şəraitinin yaxşılaşmasına, maddi durumunun yaxşılaşmasına kömək edən bir istiqamətlərdən biridir. Ən vacib istiqamətlərdən biri mədəniyyətin Qarabağa qaytarılması, işğaldan azad olunan ərazilərdə mədəni irsin bərpası məsələsidir. Bu bizim həssas mövzumuzdur. Bu ilin ən vacib. Biz bu məsələ barədə xüsusi danışacaq. Bəli, vacib istiqamətidir. O sual olanda mən ona ətraflı münasibət bildirərəm. Digər vacib istiqamət bilirsiniz, Nizami Gəncəvi ilidir. Nizami Gəncəvi ili cənab prezident tərəfindən elan edilmişdir və bu istiqamətdə cəmiyyətdə son bir ayda çoxlu müzakirələr gedib və hazırda tədbirlər planı hazırlanmaq üzrədir və demək olar ki, başa çatmaq üzrədir. Bugün də biz onun ətraflı müzakirəsini aparmışıq. Digər vacib istiqamət mədəniyyət sahəsinin beynəlxalq əməkdaşlığının dərinləşdirilməsi, Azərbaycan mədəniyyətinin dünya miqyasında tanınması. Bu, bilirsiniz ki, Azərbaycan xalqının, Azərbaycan dövlətinin ən vacib bu illər ərzində son 20 ildə ən vacib siyasətindən biri olub. Burada həm Heydər Əliyev Fondunun prezidenti, ölkəmizin birinci vitse prezidenti, UNESCO SES Konuşmalarının səfiri Mehriban xanım Əliyevanın burada müstəsna rolu var. Eyni zamanda ölkə başçısının bu istiqamətə xüsusi prioritet verdiyi bir istiqamətdir. Bununla da bağlı bizim əsas prioritetlərimiz artıq müəyyən olunub. Hansı istiqamətləri biz nəzərdə tuturuq? Bu həm beynəlxalq təşkilatlar çərçivəsində Azərbaycan mədəniyyətinin müdafiə olunması, xarici ölkələrdə Azərbaycan mədəniyyətinin tanıdılması və xarici ölkələrin muzey və kitabxanalarında, eyni zamanda digər yerlərdə, arxivlərində Azərbaycan mədəniyyətinə aid olan tarixi, belə deyək, dəyərlərin
eksponatların araşdırılması və müəyyən edilməsi çox vacib bir istiqamətdir. Ümumiyyətlə, Azərbaycan mədəniyyətinin, Azərbaycan dəyərlərinin xarici təbliğ olması nəzərdə tutur. Və eyni zamanda ölkə daxilində də tədbirlər, bu marifləndirici tədbirləri nəzərə tutulub və həmçinin mədəniyyətin təhsildə rolu və mədəniyyət təhsilinin inkişaf etdirilməsi, eyni zamanda təhsil prosesində mədəniyyətin tədrisinin belə deyək, düzgün formada tətbiqi ilə bağlı layihələri nəzərə tutur ki, bu istiqamətdə də biz Təhsil Nazirliyi ilə əməkdaşlıq etməyi nəzərə tuturuq. Ən vacib məqamlardan biri də COVID-19 pandemiyasının mədəniyyət sahəsinə, mədəniyyət sənayesinə vurduğu zərbənin aradan qaldırılması üçün fəaliyyətlərin nəzərdən keçirilməsidir. O da bizim əsas prioritetlərdən biridir. Vasif müəllim, gəlin Qarabağa qayıdış üzərində xüsusi dayanaq. Ümumiyyətlə, biz başladıq bu prosesə monitorinqlərdən. Bəli. Monitorinqlər keçirildi, keçirilməkdədir və məlum oldu ki, elə abidələr var ki, ümumiyyətlə dağıdılıb, ümumiyyətlə yoxdur. Sadəcə olaraq reyestrdə onların adları var. Və ümumiyyətlə orada mədəniyyət məsələlərinin yenidən tikilməsi, hətta SESCO rəhbərliyi də burada olanda birbaşa Qarabağda, Şuşada bərpa işlərində iştirak etməyə hazır olduqlarını vurğuladılar. Ümumiləşmiş şəkildə, yəni Mədəniyyət Nazirliyinin hədəfi, əsas hədəflərindən olan Qarabağa qayıdış hansı mərhələləri əhatə edəcək? Yəni bu işin daha belə deyək də, bir nüanslarını, xırda nüanslarını istərdik. Vaxt çərçivəsində bölüşəsiniz. Gəlin, sizin üçün bunu konkretləşdirək. Buyurun. Ümumiyyətlə, bu proses qeyd etdiyiniz ki, monitorinqlərdən başlayıb və monitoring prosesi davam edəcək milli səviyyədə, ölkənin daxili imkanları hesabına və daxili kadr potensialı hesabına bu monitorinqlər davam etdiriləcək, birinci. Və bu monitorinqlər bugün də davam edir, həm abidələr üzərində, həm mədəni mülkiyyət növü olan bütün mədəniyyət müəssisələri ətrafında bu monitorinqlər gedir və hazırda hər həftə bunun statistikası yenilənir. Hər həftə yenilənir. Bəli, bəli. Və bu monitorinqlər bütün şəhərləri əhatə edir hal-hazırda. Paralel olaraq beynəlxalq missiyaların həmin ərazilərə gətirilməsi, bu iki hissəyə ayrılır. Texniki monitoring missiyaları hazırda UNESCO ilə müzakirə gedir. Eyni zamanda ISESCO ilə bu müzakirə davam edir. Siz qeyd etdiniz, ISESCO-nun baş direktoru bu məsələni təklif etdi və ölkə başçısı tərəfindən bu müsbət qarşılandı və hazırda o istiqamətdə danışıqlar gedir. Texniki monitoring missiyası birbaşa UNESCO-nun 54-cü il konvensiyasının tələblərinə uyğun hüquqi mexanizmlər əsasında formalaşan bir monitoringdir. Bu proses davam edir, danışıqlar prosesi. Bununla yanaşı beynəlxalq missiyaların həmin baş işğaldan azad olan ərazilərdə dağıdılmış mədəni irs və mədəni mülkiyyət növlərinə vurulmuş zərbənin ilə bağlı həqiqətləri dünya ictimaiyyətinə çatdırmaq üçün beynəlxalq siyasi missiyaların da ölkəyə gətirilməsi nəzərdə tutulur. Bu, texniki xarakterli deyil, bu vəziyyətin siyasi səviyyədə tanınma məqsədləri güdür və hazırda da bilirsiniz ki, ölkəmizə daxil olan xaricilər həmin əraziləri ziyarət edirlər, o həqiqətləri görürlər və onların üzərindən bu həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması əsas istiqamətlərdən biridir. Bu məsələnin qiymətləndirilməsi məsələsidir. Vacib istiqamət bərpa proseslərinin aparılmasıdır. Bərpa prosesləri təbii ki, həmin ərazilərdə şəhər salma planlarına uyğun nəzərə tutulur. Cənab Prezident tərəfindən də bu bəyan olunub, ağıllı şəhər, ağıllı kənd konsepsiyaları irəli sürülüb və Mədəniyyət Nazirliyi də özünə aid olan, mandatına uyğun olan sahə və istiqamətlərdə bu məsələləri nəzərə tutur. Burada abidələrlə bağlı həm beynəlxalq, həm yerli ekspertlərin birgə iştirakı ilə bərpa proseslərinin həyata keçirilməsi, mədəniyyət müəssisələri ilə bağlı ağıllı şəhər və kənd konsepsiyasına uyğun olaraq mövcud ərazilərdə mədəniyyət kvartallarının formalaşdırılması ideyası gündəlikdədir ki, bu istiqamətdə hazırda danışıqlar gedir. Bilirsiniz ki, Cənab Prezident tərəfindən əlaqələndirmə mərkəzi yaradılmışdır. Əlaqələndirmə mərkəzində hər bir sahə üzrə işçi qruplar fəaliyyət göstərir. Bu işçi qruplar çərçivəsində bu məsələlər müzakirə olunur və artıq bunlar belə deyək ki, ilkin mərhələlərini keçib. Bu məsələnin maddi fiziki tərəfini əhatə edən məsələdir. Eyni zamanda Qarabağa qayıdış həm də onun mənəvi tərəfi var. Burada mədəni ruhun, mənəvi ruhun bərpa edilməsi məsələsi var ki, Qarabağa köçəcək insanların orada o ənənələrin yenidən yaşatması üçün, yenidən o ənənələri geri qaytarmaq üçün böyük bir layihələrimiz var. Onlardan biri də Qarabağ yurda qayıdış və Qarabağ adət ənənələridir ki, biz Qarabağda tarixi mövcud olan adət ənənələri, ailə mədəniyyətini və ailə daxilində mövcud olan müxtəlif mədəniyyətləri, hətta məhəllələrdə, ayrı-ayrı spesifik məhəllələrdə mövcud olan o ənənələri ora geri qaytarmaq üçün bu layihəni irəli sürmüşük ki, insanlar bu layihə çərçivəsində o ənənələr barədə məlumatları bizə təqdim eləsinlər. Və təbii ki, o ərazilərdə buna paralel olaraq ölkə rəhbərinin tapşırığı ilə müxtəlif aksiyalar həyata keçirilir. Bilirsiniz ki, Şuşa Azərbaycan mədəniyyətinin paytaxtı elan edilib, Vaqif Poeziya günləri, Xarı Bülbül festivalı və paralel olaraq
digər bayramlar, Novruz bayramı və digər aksiyalar nəzərə tutulur ki, bu aksiyaların hər biri həmin ruhun, o mənəvi ruhun o ərazilərdə canlandırılmasından hesablanıb. Ümumi olaraq, yəni Qarabağa qayıdış planımız bundan ibarətdir. Vasif müəllim, gəlin indi də Nizami Gəncəvili ilə danışaq. Çünki bu da nazirliyin əsas hədəflərindən birinə daxil olub və Nizami Gəncəvilinin biz açılışında, yəni şərti olaraq açılışında iştirak etdik Milli Kitabxanada və orada doğrudan da il ərzində görüləcək işlərlə bağlı çox gözəl təkliflər iləri sürüldü. Hazırda işlər nə yerdədir? Yəni hazırda Nizami Gəncəvilinin keçirilməsi ilə bağlı ilkin mərhələdə nələr var, belə deyək? Nizami Gəncəvi ili ilə bağlı hazırda Nazirlər Kabineti ilə birgə müvafiq dövlət orqanlarının iştirakı ilə tədbirlər planı hazırlanır və artıq tədbirlər planının son mərhələsində biz gəlib çatmışıq. Orada hər bir dövlət orqanının müxtəlif aksiyalar nəzərdə tutulur. Ümumiləşdirsək bir məsələləri, Nizami Gəncəvi ili ilə bağlı həm beynəlxalq səviyyədə, xarici ölkələrdə çoxsaylı tədbirlər nəzərdə tutulur, aksiyalar nəzərdə tutulur. Ölkə daxilində Nizami Gəncəvi ili ilə bağlı böyük tədbir nəzərdə keçirilir. Bu, həm Gəncədə, həm Bakı şəhərində olacaqdır. Və eyni zamanda bilirsiniz ki, Nizami Gəncəvinin adına Gəncədə məqbərə, məqbərə ətrafında da tədbirlər nəzərdə tutulur. Burada həm Nizami əsərlərinin orijinaldan Azərbaycan dilinə yenidən tərcümə olunması, bilirsiniz ki, bu Sovet dövründə tərcümə olunub, onun daha keyfiyyətli və siyasi təsirlərdən azad formada və daha mükəmməl tərcüməyə ehtiyacı var. Hazırda onun tərcüməsi nəzərdə tutulur və burada həm Milli Elmlər Akademiyası, Mədəniyyət Nazirliyi, Təhsil Nazirliyi, digər qurumlarla əməkdaşlıq mövcuddur. Ümumilikdə Nizami Gəncəvi ilinin tədbirləri həm milli, həm beynəlxalq səviyyədə həm tədbir xarakterli olacaq, həm də məzmun xarakterli olacaq. Məzmun xarakterli bu kitabların tərcümə olunması, Nizamiyə həsr olunan filmlərin çəkilməsi, müxtəlif video roliklərin, rəqəmsal biz istəyirik bu dəfə Nizami əsərlərinə gənclərin daha çox cəlb edilməsi üçün xüsusi rəqəmsal platformalar formalaşdıraq, rəqəmsal müsabiqələr elan edək ki, gənclər Nizami dəyərlərini, Nizami fikirlərini, bilirsiniz, Nizami bir fikir atası olub və onun o dəyərli fikirlərini gələcək nəsillərə çatdırmaq üçün müasir platformalara da ehtiyac var. Burada müasirliklə bu ənənəvi təcrübəni biz uzlaşdırmağa nəzərdə tuturuq. Vasif müəllim, çox maraqlı bir məqam var, yəni elə bu nazirin hədəflərində də qeyd olunub ki, COVID-19 pandemiyası ilə əlaqədər mədəniyyət sahəsində yaranan çağırışların həll edilməsi. Yəni, artıq bir ilə yaxındır ki, Azərbaycanda teatr, tamaşa, konsert müəssisələri, o cümlədən kinoteatrlar fəaliyyətini müvəqqəti olaraq təbii ki, dayandırıb mövcud vəziyyətə uyğun olaraq, amma artıq ölkəmizdə də müəyyən qədər müsbət biz hallar müşahidə edirik COVID-19-a yoluxma statistikasında. Ümumiyyətlə, Mədəniyyət Nazirliyi tutaq ki, yaxın müddətdə teatrların fəaliyyətinin COVID-19 pandemiyası şəraitinə uyğun olaraq davam etdirilməsi ilə bağlı hansısa təkliflər hazırlayıb mı, təqdim edib mi müvafiq qurumlara? Bu çox maraqlı sualdır. Əslində, COVID-19 pandemiyası başladığı dövrdən mədəniyyət sahəsi, bilirsiniz, ənənəvi forması böyük zərbə altında qalmışdır. Lakin bu zərbəyə paralel olaraq yaradıcı insanlar müasir rəqəmsal platformalar vasitəsilə, texnologiyalar vasitəsilə yeni bir ənənənin əsasını sürətləndirdilər və artıq bu ənənə də onlayn formatda müxtəlif platformalar vasitəsilə öz yaradıcılığını insanlara çatdırmaq nəzərə tutur. Bu da bir ənənə gətirdi bizim fəaliyyətimizə. Hesab edirik ki, hətta COVID pandemiyası aradan qaldırılandan sonra da belə bu ənənənin də müsbət nəticələrini seçim imkanı olacaq tamaşaçıya. Nəticələrini cəmiyyətdə fəaliyyət. Çünki rəqəmsal platformaların auditoriyası ənənəvi platform auditoriyasından qat-qat çoxdur. Yəni, paralel əgər biz teatr müəssisələrini açsaq, teatr müəssisəsində 300-500 insan bunu canlı izləyə bilirsə, kənarda rəqəmsal platforma vasitəsilə, yəni onun eyni ilə o formatı, ənənəvini saxlamaq şərti ilə rəqəmsal platformalar vasitəsilə minlərlə insan onu izləyə bilir, hətta milyonlarla insan izləyə bilir. Bu paralel formatı biz qorumağa çalışacaq. Hazırda, bilirsiniz, COVID pandemiyası ilə bağlı ancaq muzeylərə icazə var, yəni az sayıda müəyyən şərtlər daxilində, amma teatrlara bu icazə yoxdur. Nazirlik hazırda bu müzakirələr gedir. Açıqın deyim, bununla bağlı hər hansı bir təklif irəli sürülməyib, çünki bu tendensiyanın aşağı düşməsi paralel vaksinasiya prosesi ilə paraleldir və biz də vaksinasiya prosesinin nəticələrini
gözləyirik və hesab edirik ki, gələn ay mart, aprel ayında biz bu tendensiyaya uyğun olaraq bu istiqamətdə öz təklifimizi, fikrimizi, təbii ki, təklif hazırdır. Biz istəyərdik ki, açılsın məhdud təklif sayda. Var, yəni, bəli, məhdud sayda karantin və yaxud pandemiya tələblərinə uyğun olaraq bu həyata keçsin. Lakin nəzərə alın ki, teatr deyəndə orada olan tamaşalar da ünsiyyət çox əlbəttə canlı sənətdir, canlı teatr, sənətdir və orada hətta səhnədə ünsiyyətin özü çox yəni yaxın məsafədən ünsiyyət olur. Bunun məzmunu və mahiyyəti müəyyən qədər çətindir. Bu tək tamaşaçıdan ibarət deyil. Ona görə bu məsələlər tam hər tərəfli analiz olunur və dünya təcrübəsinə də baxılır. Biz bilirik, bir çox ölkələrdə artıq müəyyən açılmalar var və məhdud sayda dinləyicilər dəvət olunur. Amma biz bunu yəni risk etmək istəməzdik. Tam prosesin nəticələrini izləmək istəyirik və nəzərə alsaq ki, ölkəmizdə az sayda, hətta 10-20-30 nəfər COVID-ə yoluxduğu dövrdə biz əgər karantin tətbiq etdiksə, bəli, keçən il biz bunun şahidi olduq. Bəli, şahidi olduqsa biz risklərə getməyi istəməzdik. Çünki burada insan həyatı insan taleyindən asılıdır. Yəni insan taleyi önəmli rol oynayır. Hər bir insanımız, hər bir yaradıcı şəxsimiz bizim üçün çox dəyərlidir. Bir yaradıcı şəxs asan yetişmir. Onu illər yetişdirir, onu istedad yetişdirir. O baxımdan biz yaradıcı sferədə riskə getmək istəməzdik. Hər bir halda vaksinasiya və pandemiyanın bu tendensiyanı, sizin də qeyd etdiyiniz müsbət tendensiyanı izləməyi məsləhət görürük və ən uyğun vaxtda, ən təhlükəsiz bir vaxtda vətəndaşlarımız üçün, yaradıcı şəxslərimiz üçün bu müsbət qərarı biz cəmiyyətə elan edəcəyik. Aha, Vasif müəllim, deməli qeyd etdiyimiz bu 9 hədəf, yəni artıq təbii ki təsdiq olundu, cəmiyyətə elan olundu. Sadəcə tutalım il ərzində hansısa bir force major vəziyyət yaransa, məsələn, ola bilər ki, yeni bir vəziyyət təqdim olundu, yeni bir situasiya yarandı. Yəni, məsəl üçün, keçən il biz gördük Azərbaycanla bağlı, doğrudan da biz qalib ölkə olaraq yola saldıq 2020-ci ili. Və bu ildə də hansısa yeniliklər baş versə, onlar nazirliyin bu hədəfinə daxil ola biləcəkmi? Yəni, yoxsa varmı belə bir açıq məqamlar varmı bu? Əslində, siz hədəflərin istiqamətlərinə baxsanız, o əslində istənilən yeniliyi, istənilən force majoru özündə etibar edir. Yəni, əgər biz yazırıqsa ki, mədəniyyətin islahatların aparılması, əgər yenilik islahat xarakterlidirsə, ora daxil edilə bilər. Yazırıqsa ki, məzmunun zənginləşdirilməsi, yeni mədəni dəyərlərin yaradılması, artıq o force majeure yeniliklər ora inteqrasiya oluna bilər. Yəni, o ümumiyyətlə istənilən hədəf 100% məcburiyyət kimi deyil, istənilən force majeure məqam fəaliyyətlərə inteqrasiya üçün açıqdır. Yəni, onu da bildirə bilərik. Və son olaraq da, Vasim əm, çox qısa, demək, Nazir Anar Kərimov Arkanın yaradılması barədə artıq təklifi, yəni niyyəti elan etdi və bu cəmiyyətdə çox yüksək ruh yüksəkliyi ilə qarşılandı. Başqa sahələrdə, tutaq ki, rəssamlıq, teatr və s. digər sahələrdə publik hüquqi şəxslərin yaradılması, həm o yaradıcı sənayələr kontekstindən ola bilərmi, yəni nəzərdə tutula bilərmi gələcəkdə? Ümumiyyətlə, ölkədə olan tendensiya bundan ibarətdir ki, dövlət orqanı, mərkəzi icra orqanı, əsasən tənzimləyici rol həyata keçirməlidir, dövlət siyasətini həyata keçirməlidir. Bu çox gözəl yanaşma deyir. Və icraçı funksiyasından müəyyən qədər imtina etməlidir. Bunun da əsas vacib gətirdiyi növbəti hədəf bu prosesi uğurla həyata keçirmək üçün müxtəlif istiqamətlər üzrə, sahələr üzrə publik hüquq şəxslərin formalaşdırılmasından ibarətdir. Təbii ki, burada həm, bilirsiniz, Mədəniyyət Nazirliyi sistemində, ümumiyyətlə mədəniyyət sistemində 40 mindən çox insan çalışır. 10 minə yaxın təqribi müəssisə var və bütün bunların idarə olunması və bunların həyata keçirilməsi üçün müəyyən qədər rıçaqlar və vasitələr tələb olunur. Sizin dediyiniz kimi biz publik hüquq şəxslər üzərində nazirlikdə hazırlığında islahat paketində iş aparılır və bu islahat paketi mədəniyyət strategiyası ilə birlikdə cəmiyyətə təqdim olunacaqdır. Təbii ki, onun hüquq mexanizmləri işlənilir. Çalışırıq ki, Mədəniyyət Nazirliyinin fəaliyyətini daha çox tənzimləyici və dövlət siyasətini həyata keçirən bir quruma kimi formalaşdıraq. Vasif əm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu hədəfləri ətraflı şəkildə vaxt imkanları çərçivəsində tamaşaçılarımıza izah etdiyinizə görə. Çox sağ olun, təşəkkür edirəm sizə.
Qeyd edək ki, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi elə bugünlərdə özünün 9 əsas hədəfini 2021-ci il üçün nəzərdə tutulan hədəflərini açıqlayıbdı və bu hədəfləri isə biz Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi aparatının rəhbəri Vasif Eyvazadə ilə müzakirə etdik. Salamat qalın.